Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağında yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Kürsülü və cütdaşdır. Qazı, uşuq daimidir. Kombi xətləri çəkilib. Marşrut evin qarşısından keçir. Yolu asfaltdır. Yolunu təqdim edeyim mən sizə. Bu da evin yoludur. Bir maşınlıq həyəti var. Evin sol hissəsindən arxasına keçid var. Daxil olaq evə. Bura evin giriş hissəsidir. Girişdə solda ilk öncə sanuzeli. Keçdik bura evin zalı. Zaldan otaqlara paylanılır. Evin mətbəxi. Pəncərəsi həyətə baxır. Bura yataq otaqlarından biri. Və bu da digər bir yataq otaq. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağında 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Kanal və kombi xətləri çəkilib. Yolu asfaltdır. Əlavə suallarınız üçün zəhmət olmasa nömrə ilə əlaqə saxlayın. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.